сейчас все продукты будет. Это так, это будет. Əslən Azərbaycanlı olan Ukraynanın milli qəhrəmanı Vidadi İsrafilov Bulçada yaşlı qadının istəyini yerinə yetirib. Sosial mediada bunu əks etdirən video görüntü yayılıb. Belə ki, Bulça şəhərinin yaşlı sakini Azərbaycanlı komandirdən su istəyib. Həm yerlimiz vədini yerinə yetirərək Bulçaya qayıdıb və 30 gündən artıq işğal şəraitində yaşamış xanımı ərzaq və digər ləvazimatlarla təmin edib. Həmin görüntüləri sizə təqdim edirik. Да не, не, сейчас, сейчас все продукты будут, это так, это будет. Ой, мои дорогие, Боже, дай Бог Азербайджану здоровья, счастья, чтобы тоже не было войны.